Salam əziz izləyicilər, uzun müddət ayrılıqdan sonra yenidən birlikdəyik və bu dəfə biz mayın 13-də keçirilən qəbul imtahanının suallarına baxırıq. Birinci sualımız məktubdur. Deyir ki, mən qəzetdə sizin elanınızı oxudum və kolej və mənə aynı uyğun olan kolej və proqramı seçmək istəyirəm. İstərdim ki, sizin qəbul tələblərinizdən xəbər tutam, zəhmət olmasa mənə list of your courses, öz kurs siyahınızı mənə göndərin. Söhbət burada nədən gedir? Mən onlara məktub yazmışam ki, mənim üçün nələrsə göndərin. Yəni, mənim bu məlumata ehtiyacım var və sizdən o məlumatı istəyirəm. Ona görə də məktubun məğzi G variantında olur. To ask for more information. Adı deyir ki, iş təklif etmək. Burada iş təklifi yoxdur. B-dir, kursa dəvət etmək. Burada da dəvət yoxdur. Çünki məktub yazan sadəcə elanı oxuyan şəxsdir. C-dir ki, kömək üçün təşəkkür etmək. Burada nə kömək var, nə təşəkkür etmək. D-də isə deyir ki, koleji reklam etmək. Advertise, reklam. İkinci sual. Tərcümədir. Avstriya alimi Gregor Mendel bitki və heyvanların bir çox nəsillər boyunca necə dəyişdiyini öyrənmək üçün tədqiqat aparmışdı. Biz nə görürük? Hamısı Gregor Mendel-dən başlayır. An Australian scientist. O da davam eləyir. Did research. Tədqiqat apardı. Hamısında eynidir. Tədqiqatı nə üçün apardı? Necə dəyişdiyini öyrənmək üçün. Görürsünüz, bax, burada necə sözü var. Demək, bizə how sözü lazımdır. A variantında how yoxdur. B-də də how yoxdur. C-də də yoxdur. Heç D-də də görmədim. Z var. Y variantı cavab olur. Did research to find out. Tapmaq, anlamaq, öyrənmək üçün. How, necə? Plants and animals. Bitkilər və heyvanlar changed, dəyişdi over many generations, nəsillər boyunca. Üçüncü sual cümlə qurmaqdır. Çox təəccüblüdür ki, bu ilki cümlə qurma testləri həmişəkindən daha xırdaydı və daha rahat cümlələri idi. Və burada mübtəda nədir? The pupils, 2 ilə başlayırıq. Bu tələbələr nə edirdilər? Were listening, dinləyirdilər. Kimə qulaq asırdılar? To their teacher, öz müəllimlərinə. Necə qulaq asırdılar? Attentively, 4 isə axırda olur. Çünki uşaqlar to sözünüdür. Sözündən sonra artıq o sözünü kimə yönəlibsə onun adını vermək lazımdır. To-dan sonra attentively qoymaq olmaz. Dördüncü sual sözönü və ən rahat sözönlərdən biridir. Leave və left tərk etmək feili ya boş ya da forla işlənir. Bunu da biz sözönü videosunda hamısını danışmışdıq. Beşinci sual. Dialogu tamamlamaq. Bob və Daniel bir-birinlə danışır. Deyir ki, araşdırma işini başlamışsan mı? O birisi deyir, deməli, mən artıq topiki, yəni mövzunu seçmişəm, amma hələ də araşdırmanı başlamamışam. Bob nə deyir ki? Daniel ona deyir ki, bilirəm və mən çox çalışacağım ki, onu tamamlayım. Deməli, o I know. Nə desin ki, o da desin ki, bilirəm. Bəlkə B variantıdır, çünki B deyir ki, you're late, gecikirsən, you don't have much time, sənin çox vaxtın yoxdur. Və Daniel deyir ki, bilirəm, amma mən yenə də çox çalışacağım ki, onun vaxtında tamamlayım. Niyə B oldu, o birisilər olmadı? A deyir ki, sən onu keçən həftə tamamlamadın ki. C deyir, sənə mövzunu seçməkdə kömək edim. Ehtiyac deyil axı. Daniel dedi ki, mən artıq seçmişəm. Dedi deyir, sən mənə çox kömək etdin. Burada elə bir söhbət yoxdur. Yedi isə deyir ki, mən çox şadım ki, sənin proyektin, yəni layihən artıq hazırdır. 6-cı sual deyir ki, verilən cümlələrdən hansıları passivdir?
Biz burada neyirik? Bax, dörddən zeri zara ifadəsinin çevrilməsi bu passiv deyil. Dördləri çıxırıq. Və biz nə seçirik? Passivi lazımdır ki, to be, üstəgəl, participle to, yəni fiilin üçüncü sıra forması olsun. Üçüncü cümlədə baxın, is, to be-sidir, sold isə üçüncü sıra formasıdır və onların yeri tərsinədir. Tərsinə olarsa, qəti bu passive voice ola bilməz. Gərək is sold olardı, baxın da passive olardı. Üç də getdi və beləliklə cavab olur. 1-2. Was explained. To be used to get participle to. Will be finally accepted. Finally sözü bura əlavə girib. Asıl passive will be accepted. To be-si var, id-si var. 7-ci sual əvəzlikdir. Fortunately, the tourists burada nədir? Were. Görürük ki, birinci tərəfdə cəmliyən əvəzlik lazımdır. Each of təkliyəndir. Neither of təkliyəndir. Və ikinci tərəfdə də was. Was da tək feildir. Deməli, təkliyən əvəzlikdir. Vəssalam. Biz artıq heç nə çıxa bilmirik. Çünki ikinci tərəfə someone, everyone, no one hamısı uyğun gələ bilər. İndi biz sadəcə fortunately sözünə fikir veririk. Ümumiyyətlə, bu söz çox düşən sözlərdən biridir. Fortunately, xoşbəxtlikdən, müsbət mənalı sözdür. Unfortunately, bədbəxtlikdən, mənfi mənalı sözdür. Yəni, qabağında un sözünün şəkildisi olanda mənfi mənalı olur. Və əgər deyirsə ki, xoşbəxtlikdən, turistlərdən bu qədəri xilas olundu, bu qədər isə yanğından zədələndi. Deməli, biz burada ilə variant seçməliyik ki, xilas olan hamısı olsun, zədələnən isə heç kəs olmasın. Əvvəliklə, olur cavab B variantı. Xoşbəxtlikdən hamı, all, xilas oldu. No one, heç kəs ziyan görmədi. 8-ci sual. Confound nouns istəyir. Leadership, liderlik şəkilçidir. 2 getdi. Və application, ion şəkilçidir. 3 də getdi. Beləliklə, olur cavab 1-4-5. Tools, past, statesman, spaceship. Spaceship, kosmik gəmi deməkdir. Ship sözü bir neçə sözdə mürəkkəblik yaradır. Əgər öz real gəmi mənasını saxlayırsa, məsələn, spaceship, battleship, gunship, bu sözlərdə ship mürəkkəblik yaradır. Gəldik 9. All the delegates. Delegate nümayəndə deməkdir, şəxsdir. Şəxsdən sonra which olmaz, isimdən sonra what olmaz. Whose-dan sonra isim olmalıdır, nöqtələrdən sonra isim yoxdur. Who və whom. Əgər nöqtələrdən sonra have feili gəlibsə, deməli, feildən əvvəl bizə mübtədə lazımdır. Yəni, adlı hal. Whom obyekt aldı. Biz adlığı seçirik. Who. 10-cu sual. The police officer. Officer, görürsünüz, police officer. Polis tək olsaydı, bilirik ki, toplu isimdir və cəmdir. Amma police officer artıq təklənir. Ona görə də biz tək xəbər seçməliyik və cavab olur has asked. Çünki bütün xəbərlər cəmdir. Were, have, ask, are. Bunların hamısı cəmdir. Feilin tək olması üçün feildə s olması lazımdır. Və feillə isim bir-birinin əksinədir. İsimdə s cəmliyi, feildə s təkliyi bildirir. Burada biz sual sözü həm də zamanla əlaqədar bir məsələdir. Has bitmiş zamandır. For özü də bitmiş zaman göstəricisidir. Bitmiş zaman tələb eləyən söz qoymalıyıq. C-də often sadə zamandır. B-də ago sadədir. When özündən sonra sadə istəyir. Yəni, bitmiş tələb eləyə bilməz. Why-də olmaz. Çünki why niyə deməkdir. Niyənin cavabı isə zaman ola bilməz. Və cavab olur ye. Çünki öyrənmişik ki, how long bitmiş zamanın göstəricilərindən biridir. 12-ci sual modal fiildir. Səhvlərdə nəyimiz var? Was able to, didn't have to, wasn't able to, could, had to. Görürsünüz, heç bir modal fiili quruluşca çıxmaq olmur. Çünki hamısı yazılışca, quruluşca düzgün verilib. Sadəcə burada nəyə baxıraq? But
və batdan sonra inkardırsa, deməli batdan əvvəl təsdiq lazımdır. Gəlin inkarları çıxaq. Hansı feilin sualını did ilə verə bilərik? Təbii ki, had to-nun sualı did ilə verilir. Çünki could qoysaydıq, onun qayıdışı da couldn't olardı. Was qoysaydıq, onun qayıdışı wasn't olardı. Amma qayıdış didn't olduğu üçün biz had to-nu verməliyik. 13-cü sualda mürəkkəb tamlıqdır. Görürük, cümlədə made var. Made özündən sonra sadə heç nəsiz bir fiil tələb eləyir. ACY7 discuss the project again. Deməli, zəncirvari bağlantıdır. Made özündən sonra sadə və heç nəsiz tələb eləyir. Bu fiil nədirsə, o da özündən sonra o özünə uyğun olan fiil tələb eləyir. Discuss o da nə birinci, nə ikinci qrupa aiddir. Ona görə də biz ondan sonra to qoyuruq və cavab olur B variantı. Zəncirvari bağlantı. Made sadə tələb eləyir. Discuss qoyuruq. Discuss to tələb eləyir. To come qoyuruq. 14-cü sual. Söz və mənası. Deməli, to say that you disagree with, sən kiminləsə disagree narazılığını bildirirsənsə, bu protest, protest etmək. Bir də object, o da narazılıq etmək. Deməli, 1-ə, B və C uyğundur. Və cavab olur C variantı. To give something to somebody, kiməsə nəyisə vermək, supply, təmin etmək, provide, təmin etmək. 15-ci sualımız, miqdar sözləri və isimlər. A little bitter chocolate, bu düzdür. Many wool blankets, bu da düzdür. A few cotton skirts, bu da düzdür. Dörddə problem var. Much, cəmsimdən, rings-dən birləşməz, 4-7. Several-si bir sıra deməkdir və yalnız sayılan cəmsimdən işlənir. 5-də isə cəmsim yoxdur. Və cavab olur 1-2-3. Burada cümləyə uyğun cavab vermək lazımdır. What do you say when your friend fails the exam? Sənin dostun fail və görsünüz, hər tərəfdə rast gəlinən sözdür. İmtahandan kəsiləndə nə deyirsən? What a pity, nə pis oldu. A-dakı, əla, təşəkkürlər. B, səndən bahəm. C, uğurlar. Y isə təbriklər deməkdir. 17-ci sual əhvalat qurmaqdır. Əhvalatlar da çox rahat düşmüşdü bu il. Birinci, ümumi bir cümlə ilə başlayaq. Deməli, 4-lə başlamalıyıq. Tommy, deməli, balaca bir oğlan imiş. A, C, D-ni çıxaq. Sonra one day, bir gün o öz müəlliminə deyir ki, insanın etmədiyi bir şeyə görə onu cəzalandırmaq olarmı? Sonra 5 gəlir ki, yox Tom, mən insanın etmədiyi bir şeyə görə onu cəzalandırmaram. Sonra 2 gəlir. Sən bunu niyə soruşursan ki? Sual və cavabı gəlir. Ona görə soruşuram ki, mən öz ev tapşırımı etmişəm və cavab olur B. Mətni necə qurduq? Konkret bir cümlə ilə başlayırıq ki, yəni orada əvəzlik filan olmasın, dırnaqlı cümlələri axıra saxlayırıq. 1-lə 4 qalır əlimizdə. 1-də əvəzlik var. Deməli, birinci 4 gəlir, sonra 1 gəlir. Sonra söhbət belə olur ki, sual cavab, sual cavab. Belə bitir. Çalışın, mətnləri sualla bitirməyəsiniz. 18-də deyir ki, düzgün izahları seçmək lazımdır. Criticize, tənqid etməkdir. Elə izahı da düzgün deyib ki, kiminsə səhvlərini üzünə vurmaqdır. Bir götürürük. 2-də pretend, özünü yalandan göstərmək, qələmə verməkdir. Amma 2-də deyir ki, əvvəlki formasını qaytarmaq 2 səhvdir. 3-də restore əvvəlki formasına qaytarmaqdır. 3-ün izahı səhv verilib. Yəni, 2 ilə 3-ün sözləri ilə izahları bir-birindən dəyişikdir. Yəni, bunun izahı budur, bunun izahı isə budur. 4-də propose təklif etməkdir, suggest təklif etməkdir və cavab olur 1-4. 19-cu sual. Bu zamanlar sanki hamısı bitmiş düşüb, çünki burada baxınız, siz bitmiş zaman göstəricisidir. A getdi, D getdi, Y getdi, has been passed, yoxsa has passed, T
Təbii ki, has past, çünki been varsa, bu artıq məçhuldur. Amma müptədamız var. Time, vaxt keçib. Past məçhula keçməzdi. Necə ola bilər ki, vaxt keçirilib, o düzgün deyil. Nə qədər vaxt keçib, has past. 20-ci sual, complete-di. Complete-in qaydasına görə psychologist, psixoloqlar isimdir. İsimdən sonra which olmaz. 4 getdi. Qalırıq 1, 2, 3 arasında. Nəyirik burada? Baxın, 1 ilə 3-ə. Who are studying? Bir də who studying? Əgər who-nu qoyursunuzsa, who-nu qoyanda elə to be-də olmalıdır orada. Çünki who mübtədadırsa, onun xəbəri də bütöv olmalıdır. Who studying demək olmaz. Who-nu qoyuruqsa, to be-si də olur. Who are studying? Who-nu qoymuruqsa, to be-də itir studying. Və cavab olur 1-2. Gəldik mətnə. Başlayaq. Hər bir ölkənin özünün adətləri, davranışları və sosial adətləri var. İnsanlar ilk dəfə harayasa səyahət edərkən, onlar adətən öz mədəniyyətləri ilə həmin getdikləri ölkə mədəniyyəti arasındakı fərqləri görəndə surprise, təəccüb edirlər. Bəzi insanlar üçün xaricə səyahət etmək həyatdakı ən gözəl bir şeydir. Başqaları isə özlərini narahat hiss eləyir, qorxul, hətta özlərini təhlükəli də hiss eləyə bilərlər. Bunun adı mədəni şok keçirmə deməkdir, cultural shock. Xarici ölkəyə gedərkən vacibdir ki, dərk edəsən və appreciate dəyərləndirərsən bu mədəni fərqləri. İstənilən bir kəs gərək, deməli, başqa ölkədəki insanların from their point of view öz baxış bucaqlarından baxıb anlamalıdırlar o insanları. Deyəsən cümlə belə oldu. Try to understand people from their own. Hə, deyir ki, başqa xalqın öz baxış nöqteyi nəzərindən hər şeyi yanaşıb anlamalıdırlar. It's not good for people. Bu yaxşı bir hərəkət deyil ki, öz dəyərlərini düzgün, başqalarının dəyərlərini isə yanlış ad qoyasın. Yəni, yanlış dəyərləndirmək səhvdir. Bu mədəni fərqləri anlamaq və dərk etmək, ortadakı misunderstanding, anlaşılmazlığı aradan qaldırır, dostluğu möhkəmlədir, yəni daha tez dostlaşmağa kömək edir və traveling, living abroad, xaricə gedib orada yaşamağa insanı çox rahatlıq verir. 21-ci sualda deyir ki, them hansı sözü əvəz eləyib? Deməli, can help them to avoid. Onlara kömək edə bilər. Kimlərə kömək edə bilər? Özünün əvvəlki cümlənin mübtədasına baxırıq. People. İnsanlara kömək edə bilər. Bu problemləri arada qaldırma və cavab olur. 22-ci sualda deyir ki, nəyin cavabı yoxdur? Adı deyir ki, mədəni şoka aradan qaldırmağın, what's the most, aradan qaldırmaq üçün ən vacib şey nədir? Səhvlərimiz onun cavabı var idi. Gəlin, obrusu suallara baxaq. Deyir ki, is it right to appreciate only one's own habits? Yalnız öz adətlərini dəyərləndirmək düzgündürmü? Xeyr, orada deyildi ki, həm özünü, həm də başqalarının mədəni dəyərlərini hörmətlə yanaşmaq lazımdır. C deyir ki, culture shock nə deməkdir? Onun cavabı var. Mədəni şok, yəni başqa mədəniyyətlərə gedib özünü qorxmuş kimi hiss etmək, narahat hiss etməkdir. Dedi deyir ki, insanlar hansı ölkələri daha çox səyahət etməyi sevir? Orada heç bir ölkənin adı çəkilməyib, belə cavab dedi. 7 deyir ki, insanlar başqa ölkələrə gedərkən ən çox nəyə surprise? What surprises people? Hə, insanları başqa ölkələrə gedərkən ilk dəfə onları nə təəccübləndirir? Təbii ki, mədəniyyətlər arasındakı fərq təəccübləndirir. Onda cavabı var. Və A-da da A-da, hə, A-nın cavabı başa düşürük ki, yəni
mədəni şok qaldırmaq üçün nəyə görə lazımdır? Ondan ötürü lazımdır ki, dostluq olsun, əminəmanlıq olsun insan arasında və bunun da cavabı var. Bir sözlə burada cavab oldu. D variantı. Yəni, D variantı deyilir ki, insanlar hansı ölkələr getmək istəyir, amma orada heç bir ölkənin adı konkret olaraq çəkilmir. 23-də deyir ki, bu ifadə nə deməkdir? To recognize the good qualities of somebody or something. Kiminsə və ya nəyinsə yaxşı keyfiyyətlərini anlamaq, o da dəyərləndirməkdir. Appreciate, dəyərləndirməkdir. 24-də deyir ki, yanlış cümlələr seçin, yanlış fikirləri. Bir də deyir, bir insan gərək həm gərək öz düşüncələrini düz, başqalarının düşüncələri isə yanlış kimi düşünsün. Bu yanlışdır. Mətndə deyilir ki, insan, bu cümlə inkarda verilib ki, özünkünü düz, başqalarınkini səhv kimi qəbul etmə. İki də deyir ki, bəzi insanlar başqa yerə gedərkən mədəni şok keçirirlər. Bu, belə eləməyək, xətt çəkməyək, plus minus yazaq. Bu minus aldı, 2 plus alır, bu düzgün fikirdir. Üçü də deyir ki, başqa ölkəyə səyahət eləyərkən mədəni fərqləri dəyərləndirmək çox vacibdir. Bu düzgün fikirdir. Dördə deyir ki, bütün insanlar üçün səyahət etmək ən gözəl şeydir. Bu da səhvdir. Çünki hər insan onu sevmir. Bəzi insanlar həm də qorxur səyahətdən. Və yanlış fikirlər birindən dördə olur. 25-də isə deyir ki, düzgün fikirlər seçin. Bir də deyir, adətlər, davranışlar və sosial ənənələr ölkəni xarakterizə edə bilər. Bu düzgün fikirdir. Sonra 2-də deyir ki, insanları xarici səhət edərkən hardly anything heç nə təəccübləndirə bilməz. Bu səhvdir. 3-də deyir, xarici səhət edərkən bəzi insanlar çox əylənir, bəziləri isə özünü çox təhlükədə və qorxmuş hiss eləyir. Bu düzgün fikirdir. 4-də deyir ki, mədəni fərqləri anlayıb dərk etmək insanları dostlaşmağa kömək eləyə bilməz. Bu yanlış fikirdir. Kömək eləyə bilər. Və cavab olur 1-3. Tezliklə digər qəbulların videoları da kanalda paylaşılacaq. Ona görə də diqqətli olarsınız və gözləyin.